Bu günler aynı reset çizdi. Hadi yani göz dirim hala gelmeyip. 12 açım gel çıkmalıdır. Gelsin ben de sürpriz mi eliyim? Ayten hala haber yok değil bir ona hissi almamışam. Ben de guru guru diyorum. Tabii çeyreğim, tabii çeyreğim falan. Göreyi de. Beş de gözlüğü için sürpriz eliyeceğim. Beş de gözlemir. Ayten Hanım, size paket var. Ha, bu günler 8 Mart'ta. Ben bütün kadınlar 8 Mart bayramı münasebetiyle tebrik ediyorum. Kişilere de sabır diliyorum. Bence biz kadınlar için tek bayramlarda yok. Adı vaxtlarda da hediyeleri alıp onları sevindirmeliyiz. Ben şahsen bunu ediyorum ve bazen de paylaşıyorum. Ümumiyyətlə, ben bu kadın kişi mevzusunda çok danışmağı yok. Adeten görüş etmeyi seviyorum. Ve insanlar da görsün ve görende yatlarına düşsün ve bunun necə yaxşı bir şey olduğunu hissedersin ve özleri de eləsinler. Ancak ben bazen bazı mövzular var, gender beraberliği, feminizm, bu mövzulara çok toxunmuram. Belki ne vaxtı toxunum danışaram etraflı bu mövzularda. Ama çok vaxtı danışmaqdansa görsədib əməl eləməyi mən daha üstün tuturam. Boş-boş kameranı koyup danışmaq məncə heç bir şey həll eləmir. Heçində dəyişməyəcək ondan. Onsuz da qadını döyən, qadını söyən adamlar bu videolara onsuz da baxmır. Onlar öz aləmlərindədirlər. Və ona görə bizə baxan mədəni insanlara bəzi şeyləri xatırlatmaq və canlı şəkildə görsədmək daha uyğundur mənə görə və mən ona görə belə videolarda görsədirəm ki, yoldaşım məni aldı, mən yoldaşım üçün aldım. Biz ailə ilə getdik, belə gəzdik, dolandık, bir-birimizlə zarafat elədik, o mənə söz dedi, mən ondan nəsə icazə aldım. Yəni bunu mən bəzən olur ki, daha evdə yemək də bişirirəm, evdə təmizləməyə kömək edirəm, öz yerimi özüm də təmizləyirəm, yerləri yığmağa da kömək edirəm. Yəni biz həyatı bölüşürük bir-birimizlə. Yəni o qadındır, o mənim arvadımdır, get bunu elə, onu elə, belə də deyil. Düzdür, elə də olur. Çünki yəni o mənə qulluq eləməyi sevir. Mən də onun əlindən masanın üstünə qoyulan şeyləri yeməyi sevirəm və bu qarşılıqlıdır. Mən də eləyəndə o sevinir, o eləyəndə mənə xoşdur, mən eləyəndə ona xoşdur. Yəni əgər yoldaş olsansa, məncə həyatı bölüşməyə razılaşdığın insanla gedib ailə həyatı qurursan, boşanma haqqında fikirləşmirsən, onun səhvlərinə göz yumursan, o sənə səhvlər və göz yumur. Bir-birinizi necə deyilə başa düşməlisiniz. Bəzən ola bilər ki, bəzi əməlləriniz olar, onun xoşuna gəlməz, onların üzərində işləməlisən, düzəltməlisən, onun elədikləri sənə xoş gəlmir deyirsən, o üzərində işləyir. Yəni, məncə belə olmalıdır. Biz belə eləyirik adətən. Evdə nəsə sporumuz da olur, amma yəni o da belə də yüngül 5 dəqiqə, 10 dəqiqədən sonra yatdan çıxır. Nə o üzərindən keçir, nə mən üzərindən keçirəm, nə o məndən küsür gedir, nə mən ondan küsür gedirəm. Çalışırıq və balansı saxlayaq. Yoldaşım da mənim çox belə çətin günlərimiz olub. Biz amma heç vaxt maddiyyata önəm verməmişik. Biz bir-birimizə inanmışıq ki, hər şey el yaxşı olacaq, biz hər şeyi bacararaq, biz istədiyimizi hər şey eləyə bilərik. Biz bir-birimizi buna inandırmışıq və nəticə göz qabağındadır. Bu günləri mən ona dəstək olurum, o mənə dəstək olur iş barəsində. Məsləhət görürəm ki, kişilər qadınlara inansın və deməsin ki, mən kişiyə mən hər şey eləməliyəm, qadın işləməməlidir, qadın filan şey eləməməlidir. Əslində, qadınlar daha güclü olmalıdır. Çünki həyatın işini bilmək olmaz. Biz bu gün varıq, sabah yoxuq. Birdən bizim başımıza nəsə iş gələr. Ailə yəni ki, düşməməlidir maddi tərəfdən və qadın əlində həmişə pul olmalıdır, qadın işləməlidir, qadın öz gücü var, qadının gücü həmişə özündə olmalıdır. Mən belə fikirləşirəm. Mən bəlkə də kimsə mənlə razılaşmaya bilər, o şəxsi fikrinizdir. Amma məsələn, mən istəyirəm ki, mənim yoldaşım
hesabımda məndən çox pul olsun həmişə. Yəni mən bunu istəyirəm. Və bəzən də olur, o elə də olur. Mən buna sevinirəm. Və inanıram ki, məsələn, mən bir aylıq, iki aylıq getsəm harasa, məsələn, bir işim olsa, evdə olmasa, mən bilirəm ki, yoldaşım uşaqlarımı da baxacaq, özünə də baxacaq, hər şey yəni ki, eləyəcək. Yəni, o gücə sahib insandır. Belə nəsə çox dərinə girmək istəmirəm bu mövzularda. Sevmirəm də çox belə danışmağı. Belə, videonun davamına baxaq. Dayan, Məryəm, dayan, dayan, Məryəm, dayan, 5 dəqiqə dayan. Gəlin bu paketi açın. Gəlin bu paketi açın görək. Gəlin, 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 gəlin. Hə, indi oğlanlar var, şərait yox. Buyurun, açın görək. Məryəm, biraz gel o tərəfə canım. Girmisən bıçağın içinəyə, qurban sənə. Və bıçağı yığışdır sən canım, şərdir bu. Oba! Məryəm, mənim də. Nədə də, xoş gəldi. Böyle bir şey istəyirəm. Ha? Hay Allah, bu amma versən, ha? Dəyəm bebiş. Bir dakika. Mən boy bəm. Hı? Boy bəm. Hı-hı. Yey! Necədir, yaxşıdır. Sadəcə eləməyə ehtiyacı yoxdur. Qəşən, təbrişlər. 8 Martın mübarək. Sağ ol, canım. Çox sağ ol. Va, nədə? Süper. Bebiş, bax. Qəşəndir. Qəşən yüngül dozdur. Hı? Süper. Hı-hı. Hı-hı. Sonra white board-a var. Hı-hı. Çox tərəflərdə bu şirkəti. Bunu da yazdadı uşaqlar. Solving-i gedəndə almışdı. Ayten mənim bir dəfə etdi ki, belə qollu istirəm saat. Mənim də yadında qalmışdı. Onun üçün bunu aldı. Belə, qadınlar 8 Martız mübarək.